Ana tükü hamşası yerdeyim ya. Hey kaka, ben çayını alayım, bir tane çay denem, ona yatsınlar. Necə çay getirir? Duraq da ona qazanam, mən də gedəsi yerim var evcə. Gedək deyirsən, gedək də qazanam. Qaqa, üzrə isə belə, evdən çıxanda tələsizdən pul götürmədim. Hə, iş olmaz qaqa, beyrəm. Niyə götürmürsən ki, evdən çıxanda? Olsaydı götürərdim mən, hə.